Ulu öndərimiz Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar Axtafada karate üzrə rayon birinciliyi keçirilib. Müstəqil Azərbaycan dövlətinin qurucusu, dahi siyasətçi və qüdrətli dövlət xadimi Heydər Əliyevin anadan olmasının 98-ci il dönümü ilə əlaqədar ulu öndərin zəngin siyasi irsinin, şərəfli həyat və fəaliyyətinin gənc nəsil tərəfindən öyrənilməsi işini daha da gücləndirmək məqsədi ilə Axtafada yeniyetmələr arasında karate üzrə rayon birinciliyi keçirilib. Yarışda ölkəmizin qərb bölgəsi olan Gəncə, Tovuz, Axtafa və Qazax rayonlarından 44 nəfər idmançı iştirak edib. İdman yarışında iştirak edən rəsmilər çıxış edərək Azərbaycanın xilaskarı Heydər Əliyevin geniş fəaliyyətindən danışıb və idmançılara uğurlar arzulayıblar. Ulu öndərin 98-ci il dönümündən əlaqədar olan silsilə tədbirlərin həyata keçirilməsinə başlamışıq və bugünkü tədbirdə həmin tədbirlərin davamı olaraq keçirilir və biz karate yarışı üzrə Axtafa rayon çempionatını bugün keçiririk və bundan sonra Ulu öndərin 98-ci il dönümündən əlaqədar olaraq futbol yarışını həyata keçiriləcək, eyni zamanda musiqi müsabiqəsi və bu tədbirlər may ayının 8-nə kimi davam etdiriləcək və may ayının 8-də yekunlaşacaq. Mən ümumilli liderimiz Heydər Əliyevin anadan olmasının 98-ci il dönümündə keçirilən karate yarışları üzrə birinci yerə çıxdığım üçün fəxr edirəm. Heydər Əliyevin anadan olmasının 98-ci ilinə həsr olunmuş yarışda birinci yerə çıxdığıma görə özümlə fəxr edirəm. Lalə Əliyeva, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.